Qəbələ rayonunun Vəndam qəsəbəsində ümumi sahəsi 1000 kvadrat metr olan bir dam altında tikilən müxtəlif təyinatlı obyektlərdən ibarət tikilinin yanar konstruksiyaları 40 kvadrat metr sahədə yanıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri tərəfindən həyata keçirilən operativ və təxirəsalmaz tədbir nəticəsində yanğın geniş əraziyə yayılmasının qarşısı alınıb. Tikilinin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürülüb. Bu ne? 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 Bu ne?